ki, evde olan müqəddəs Qurani Kerim yanmayıb. Əraziyə Fövqəladə Hallar Nazirliyinin Xaçmaz Dövlət Yanğından Mühafizə hissəsinin iki yanğın söndürən maşını cəlb olunub. Buna baxmayaraq, evi alovun caynağından almaq mümkün olmayıb. Biz gəldik, gördük, artıq yanıb. Pajarniyə də zəng elədi, pajarni saat yarıma gəlib, 11 kilometri. Onlar gələndə heç bir əşyə qalmamış, hamısı yanmış, məhv olmuş. Ay, bala, dedim, mən çıxaz övü yandı. Nə, ələ ki, qışqırımdan nala vermir, hə? Nə, iş işdən keçdi. Hələ o deyir maşın gələdi, bu deyir maşın gələdi. Ay, bala, dedim, zəng eləyin bu söndürənə. Hadisə zamanı otaqdakı bütün avadanlıqlar və ev sahibinin sənədləri yanıb, yaxınlıqda su xəttinin olmaması alovun söndürülməsində çətinlik yaradıb. Yanğın zamanı xəsarət alan olmayıb. Hadisənin hansı səbəbdən baş verməsi araşdırılır. Mümtaz Arifoğlu, Elnur Əbdürrəhmanlı, Elmar Hacıyev, Space, Xaçmaz. Hörmətli tamaşaçılar, paytaxtın da Nəsimi rayonunda güclü yanğın baş verib və orada da çox maraqlıdır ki, müqəddəs Qurani kitab, Qurani Kərim kitabı yanmayıb və bəli, bax bu əsl möcüzədir, Allahın varlığına böyük bir işarədir. Bugün Azərbaycanda iki yerdə yanğın baş verib, lakin hər iki evdə yalnız yanmayan yeganə əşya müqəddəs Qurani kitabı, Kərim kitabı olub. Və hörmətli tamaşaçılar, bu görüntüdə gördüyünüz, bax bu oğlan milyonçudur. Onun nə az, nə çox, düz 1 milyon manat pula əli dəyib. Düzdür, hazırda onun görünüşündən görmək olar ki, hal-hazırda onun 1 milyon manatı yoxdur və o